Fürqansifkinis. Mən hesab elirəm ki, keçən həftə bu ə, Azərbaycan Prezident Administrasiyası ilə ə, Ermənistan Baş naziri aparat arasındakı əldə olunan razılıq tarixi bir sənəddir. Əhəmiyyətinə görə bəlkə də 19-20 sentyabra bərabər qədər bir sənəddir. Və mən hesab elirəm ki, ald gəldiyim qənaət ondan ibarətdir ki, bu bu danışıqların getməsində nə ABŞ-ın, nə Fransanın, nə Moskvanın Nə hər hansı bir başqa mərkəzin xəbəri yox idi. Və fikirlərimi nə ilə ə, ə, əsaslandıra bilərəm? Bu qənaət var idi. Ə, ötən şənbə günü Arman Grigoryanın erməni dilində bir müsahibəsi olmuşdu. Müsahibəsi oldu İctimai TV-də. Və orada ona bu sual verildi ki, O'Bray'ın səfərinin bu razılığın əldə olunmasında ə, bir təsir oldumu o dedi ki yox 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 əsla bunun bir təsiri olmayıb bəlkə dolayısı ilə təsir olub ikinci vacib məqam hesab elirəm ki çox tarixi vacib məqam bu mesaj həm istəyirəm ki kərb və digər vasitəçilik etmək istəyənlər üçün də bir siqnal olacaq budundan ibarət idi ki ilk dəfə idi ki erməni tərəfi bildirdi ki Əslində bizim iki tərəfli danışıqlarımız alınır və biz burada müəyyən uğurlar əldə edə bilərik. Buna qədər Erməni tərəfinin biz gəlin bir yerdə söhbət eləyək, vasitəçilər siz söhbət eləyəcəy deyəndə bəhanələri və ya xud səbəbləri ondan ibarət idi ki, Azərbaycan tərəfi güclüdür, biz bir otaqda qalsaq onlar bizi əzəcəklər. Biz ə, bizi kimsə müdafiə etməli. Vərman Qərgaryan bunu ilk dəfə ə, bu mövqeyindən demək olar ki, geri çəkildi. Ə, ona görə hesab eləyirəm ki, bu O'Brien üçün də, heç O'Brien bura gələndə onun bu sənəddən xəbəri yox idi. Ümidlər ümitlər var, ümidlər var. Ümidləri mən keçən dəfə ə, qeyd elədim ki, addadakı prezident çıxışı zamanı cənab prezident bildirdi ki, ən böyük maniyə artıq aradan qalxı. Bu dodundan ibarətdir ki, Qaraqabğ ermənlərinin hüquq və təhlükəsizliyi məsələsi təəkkidlə sənədə artıq salmır. Ermənlər bunun üstündən keçiblər. Ürəstdən fikrimizə güvət olaraq deyim, bu gün artıq Ermənistanda müxalif tərəf, o cümlədən keçmiş xarici işlər naziri Asqanyan yəni, elan elədi ki, artıq sənədi tanış oluqlar. Sənəd artıq oldu xəbəri, artıq xəbəri var. Səm. Yəni ə, artıq bizim narahatçılığımız 2 isti istiqamətdədir. 1. paralel proses keçən dəfə biz danışdıq ki, sülh müqaviləsini imzalayıb, amma Qaraqabax məsələsini beynəlxalq ictimaiyyətdə qaldıra bilərlərmi? Və bu narahatlıq var. 2. Bəzi dövlətlər, Fransa, AB, Ermənidən çox Erməni Ermənilik eləyə bilərlər. Cavablarını da aldılar. Ermənəndən çox erməniçilik eləyə bilərlər. Yəni o, o komissiya O'Brienin kongresdə çıxışı zaman bildirdi ki, o araşdırma komissiyasıdır. Biz onun nəticəsini nəyə gətirib çıxaracağını bilmirik. O bu gün Ermənistanda Paşinyan hakimiyyətindədir. Sabah dəyişə bilər və həmin o sənədi götürüb bizə problem yarada bilərlər.